Yanvarın 11-də Moskvada Azərbaycan və Rusiya prezidentləri İlham Əliyev, Vladimir Putin və Ermənistanın baş naziri Nikol Pashinyan arasında keçirilən görüş və görüşdən sonra imzalanan birgə bəyanat Azərbaycanın növbəti uğuru və diplomatik qələbəsi kimi qiymətləndirilir. Ekspertlər bu sənədin bölgənin inkişafına, xüsusən də iqtisadi inkişafına töhfə verəcəyini qeyd edirlər. Müzakirələrimizi studiyamızın qonağı Millət vəkili Zahid Orucla davam etdiririk. Hoş gəlmisiniz Zahid müəllim. Salamlayıram sizi. Öncə Zahid müəllim, bu görüş gözlənilən idimi? Xatirəxan, bilirsiniz ki, son 2 ay ərzində birinci növbədə 1 noyabrda imzalanan birgə bəyanatın müddəalarının həyata keçirilməsi diqqət mərkəzində idi və bu həm də ona görə vacib idi ki, Rusiya mənim bir vasitəçilik missiyasını götürmüşdü və bu avtomatik olaraq onun həm də imzası və öhdəliklərinin nə dərəcədə yerinə yetirilməsini göstərəcəydi və Nəyən ibnəhəq dairələr, xüsusilə də Minsk qrupuna daxil olan dövlətlər və hal onun kənarında olan qüvvələr də bu və ya digər formada həmin müdddialar işləməyəcəkdilsə, bu avtomatik olaraq regionda başqa alternativləri gücləndirə bilərdi. Amma reallıqda biz gördük ki, ümumən 9 maddədən ibarət olan və heçnə müqavilə, nə saziş deyil də, sırf bəyanat xarakterli bir sənəd işləkliyini göstərdi o müddə alar reallıqda müsbət əksini tapdı. Episodik olaraq müxtəlif, yəni pozuntulara rəğmən onun böyük əksəriyyəti icra olundu. Və bundan sonra belə görüşün keçirilməsi əslində bizim tərəfdən, bizim baxışlarımıza görə gözlənəndir o mənada ki, Azərbaycan regiona, onun gələcəyinə yeni siyasi, iqtisadi və ya transmilliyyətə dair beynəlxalq Nəyən strategiyalar təqdim edir, təklif edir. Və belə olan təqdirdə bu onun sübutudur ki, biz bölgənin 90-cı illərdə bəlli işğal reallığına görə dondurulub qalan, məhv edilən və təleyinə bütövlükdə haqqların hamısının təleyinə mənfi təsir göstərən bir sıra planların təkrar gündəmə qaytarılmığında maraqlıyıq. Belə olan təqdirdə qarşı tərəf üçün əks mövqelər vardı və biz deyə bilərik ki, bu görüş xəbəri e, dekabrın hardasa 20-sindən sonra gündəmə çıxdı, media məkanında yayıldı və o zaman Erməni tərəfində bu müharibənin şərtlərini qəbul edənlər də, etməyənlər də söyləyirdilər ki, Azərbaycan dövlətindən onun rəhbəri ilə üz-üzə əyləşmək avtomatik olaraq müharibənin bütün şərtlərini növbəti dəfə qəbul etmək deməkdir bizim üçün ə, qarşı tərəfə haqlı olaraq bəyan etdiyimiz kapitulyasiya aktını sanki növbəti dəfə tanımaxtır. Hətta 11 yanvar ə, bu üçtərəfli görüşdə bir yekun kommunike imzalanmasaydı da ə, bircə görüş faktının özü bu sübut eliyirdi ki, qarşı tərəfin Azərbaycan əleyhinə hansısa konkret müharibə cinayətləri, status ətrafındakı məsələlər Ə ən sonda indi biz onlara toxunacağıq e, söhbətimizdə e, hərbi əsərlər məsələləri və s. sanki bunun kənarındadır. Ən başa məsələ bu görüş onu subot elədi ki, Azərbaycan e, hərbi qələbələrini siyasi yollarla, diplomatik yollarının davam eləyir. Özü də ki, sanki Moskva görüşü öz özlüyündə Qarabağ məsələsini külğədə qoydu. Daha artıq üç məsələlər, yəni region və regionstu bir neçə Yəni bütövlükdə bəki Avrasiya kıtasını əhatə ediyən deməli tranzit, kommunikasiya, iqtisadi əlaqələrin bərpası üçün razlaşmalar oldu və sonunda hətta Ermənistan tərəfi də bunu imzaladı və ə, sonradan mətbuat üçün brifinqdə bu sənədlər işləyəcəyi təqdirdə regionun iqtisadi mənzərəsi siması dəyişəcəkdir deyə bir yanaşma də edildi. Amma bütövlükdə götürəndə ə, Bəyane, yəni, bu ə, region üçün strategiyanı müənhəştirən dövlət və lider İlam Əliyevdir. Bilirsiniz, Xatərəxanım, II Dünya müharibəsindən sonra bilirsiniz ki, Avropa məkanının bərpası məşhur ə, Marshall planı ilə inandı. Mm -hmm. Və bu Marshall planının sonrakı siyasi hədəflərini, soyuq müharibə yaratmasını və o ə, qütbləşmənin dərinləşməsindəki rolunu qırağa qoyuram, amma həqiqətən də Almaniyanın da dağılmış Avropanın bərpası Marshall planına hesabına getdi. Bizə görə əslində 44 günlük bu müqəddəs müharibənin, vətən müharibəsinin qalibi kimi Ali Baş Komandan İlham Əliyev regionala sanki Marshall planı təklif eləyir. Bu Azərbaycanın Marshall planıdır. Bu Azərbaycanın baxışlarını özündə əks ettirən qələbəmizin regional e, açılım Daha sonra integrasiya, daha sonra inkişaf üçün bir modelidir. Və burada hər hansı bir dövlət kənara itəlmir, kənarda saxlanmır. Bax bu çox əhəmiyyətli bir məsələdir. Zaid müəllim, görüş və birgə bəyanat bölgənin hansı istiqamətdə inkişafına töhfə verəcək və bu bəyanatdan gələcək gözləntilər nədir? Bilirsiz ki, bu ə, birinci növbədə ə, həmin o qeyd etdiyimiz 10 Noyabr sazişinin sonuncu maddəsi 9-cu bəndi ə, regionun iqtisadi tranzit açılımı ilə bağlı məsələ idi. O dövrdə biz bunu ə, müharibənin ə, çox uğurlu yekunlarından biri kimi dəyərləndirirdik. Çünki 100 il əvvəlki bəlli hadisələr torpaq itkilərimiz fonunda Azərbaycan və Naxçıvan arasında ə, Yəni quru yol əlaqələri ə, məlum ə, səbəblərdən məhdudlanmışdı, bloklanmışdı və 90-cı illər işğalı bu prosesi bir qədər də gücləndirmişdi. İndi Azərbaycan ə, Qarabağ məsələsində əldə etdiyi uğurlu mövqeyini öz o tarixi itkilərinin aradan qaldırmasına da yönəldir. 2. Türkiyə Azərbaycan bu müharibənin qaliblərindən ikisidir və bu ə, heç şübhəsiz ki, iki dövlət arasında uzun onillər ərzində yalnız Gürcüstan üzərindən qurulmuş əlaqələrin digər alternativlərini də inşa fəlettirməyə imkan verəcəkdir. Nəzərə alın ki, təhcə məsələn Bakı-Tiflis-Qars Gürcüstan onun hissəsi 250 kilometrdən artıqdır. Ancaq bizər Naxçıvana gedəcək məğri dəhlizi kimi dediyimiz ərazi o 41-42 kilometrlədir və Azərbaycanın keçib gedəcək hər hansı bir Ermənistanın özünün e, dəmir yollarından danışırıqsa, o da Rusiyaya tabe edilib və faktiki olaraq orada 19-cu ildən bilirsiniz ki, İranla da, Rusiyayla da onlar hansısa bir münasibətlərə cəhd edirdilər, amma işğal o yolları bağlamışdı. İndi bu əlaqələr qurulacaq təqdirdə belə, yenə də aparıcı mövqe Azərbaycanındır. Burada daha artıq dərəcədə qazanan tərəf Azərbaycanın. Azərbaycandır. Bunu açıq şəkildə e, bilmək lazımdır və Haqiqətə desək, bu ətrafda müxtəlif belə məhəllif fikirlərini bir qədər daha dar çərçivədə irəliyə sürülən surə müxtəlif qüvvələr var. Xüsusilə də Qərbin elə dövlətləri mövcud ududu ki, elə bu görüş zamanı da gör ə, bildi, bilirsiniz ki, Macronun Rusiya dövlət başçısına telefon zəngi edilmişdi. Bunun həm Türkiyə, həm də Azərbaycan əleyhinə olan məqamları çox mümkündür ki, var. Ancaq qərb dövlətlərinin bir qismi bu müzakirənin həllində öz sülh yaradıcı missiyasını və hətta ki, bütövlükdə konfliktlərin həlli üçün modelini təqdim edə bilmədilər. Eloğan təqdirdə indi region üçün nəyin ki, biz artıq yalnız Naxçıvana və oradan da Türkiyəyə və daha böyük ərazilərə gedən və həm də Türkiyə, Rusiya və Orta Asiyaya gedən və buradan da Avropaya çıxacaq yeni alternativlərin hazırlanmasından bəhs edirik. Bu təbii ki, kifayət qədər qısa yollardır. Xərclər burada həddən artıq aşağıdır və bu bölgədə bütün dövlətlər maraqlıdır. Ancaq bu Azərbaycanın vasitəsilə müxtəlif qüvvələrin iddia elədiyi kimi Ermənistanın dalandan çıxarılması deyil, ona nəfəslik verilməsi deyil, daha artıq dərəcədə bizim burada dominant mövqeyimiz olur. İndi e, mən e, bunu e, belə bir iddia kimi səsləndirmək bir qədər indiki şəraitdə doğru olmaz, amma proseslər ona doğru gedir. Baxın, Xatirə xanım, diqqət eləyin ki, Azərbaycan Ali Başkomandanının 10 Noyabra qədərki bəlli o hərbi uğurlarımızın üzərində ordumuzla birgə, xalqımızla bərabər 1 Dekabra qədər o hərbi siyasi diplomatik xətt, 1 Dekbrdən sonra bəzi bağlı qapılar arxasında baş verən elə hadisələr var ki, Oradada mövqeyimiz uğurlu bir şəkildə bütün o ərazilərdə dəqiq sərhədlərin müəyyənləşməsi istiqamətində olubdu. Bu danışıqların da mühim bir hissəsi yenə demarkasiya, delimitasiya məsələləri idi. Nə idi xaqdan bəlkə də bir qədər kənar saxlanılan amma deyilməsi vacib olan bir məsələ. Məncə sizə bəllidir ki, Zəngilanın və Qubadlının onlarla kəndi 10 noyabr razlaşması zamanı hələ də Ermənlilərin hərbi qüvvələrinin nəzarəti altındaydı və e, məhz dövlətimizin dövlətimizin rəhbərinin siyasi hərbi iradəsi, o kəskin mövqeyi nəticəsində. O cümlədən xüsusilə də bunu açıq deməli lazımdır. Təhlükəsizlik qüvvələrimizin, istər kəşfiyyat, istər aksiya kəşfiyyat qüvvələrimizin, e, məxfi xidmət orqanlarımızın, ordumuzla bərabər, ordumuzla çiyin-çiyinə, ordumuzdan da bəzən bir sıra hallarda ön cəfpədə bu prosesdə fəal Ə, yəni bir qüvvə kimi çalışmalarını biz gördük. İndi artıq ə, yəni Şurunluq kəndindən ə, Real televiziyasında hörmətli Mirşahin Məəmmin o reportajı göründü və o Zəngəzur hissəsində baş verən hadisələrdir və Azərbaycan ordusunun qüvvələrinin, sərəd qüvvələrinin təhlükəsizlik strukturları təmsilçilərinin orada görünməsi bütünlüklə Zəngəzur məhəlləində qarşı tərəfdən müxtəlif düşüncələr, fikirlər, mövqelər yaradır. Tarixi düşüncələri oyadır, tarixi fikirləri ə təzədən e, dirildir. Ancaq bütün bunların hamısı Azərbaycan cəmiyyətində də bir qalxınma, bir fikir müstəvisində, ideya müstəvisində də müəyyən bir dirçəliş doğurur. Ancaq mən bunu sözü nəyə gətirirəm? Bütün bu e, aparılan danışıqlar fonunda Azərbaycan Ermənistanı nəticə itibarlə özünü tanımağa, diplomatik tanımağa gətirib çıxaracaq iqtisadi-siyasi hadisələri meydana çıxardır. Bu çox vacib bir məsələdir. Əgər müqayisəli danışsaq, 90-cı ildə Ermənistanın döyüşü qazanması fonunda, Lapelə müharibənin sonunda özünün uğur qazandığını ə, zənn elədiyi şəraitdə, o Azərbaycandan ondan sonrakı dövrdə heç bir iqtisadi, siyasi nələrsə qoparda bilməmişdi. Amma indi o məcburdur ki, bir cınaqda, əgər iqtisadi əlaqələr baş verirsə, yaxud yəni söhbət Azərbaycandan keçib gedərək Aha. Ermənistan, ə, Rusiya Ermənistan ya başqa bir dövlət, amma ıı, Qatar vasitəsilən əlaqələr baş verisə və s., bütövlükdə bu nəticəyə etibarilə soradan Türkiyəni də tanımağa, Azərbaycanı da tanımağa, məlum iddialarından tamamilə geri çəkilməyə və beləliklə həmin Naxtivanə gedən dəhlizin Qarabağdakı bir ıı, necə deyirlər, o proseslərin bir hissəsinə çevrilməyinə biz nail olmuş oluruq. Artıq Laçın dəhlizi termini ortadan qalmış olacaqdır. Kəlbəcərin Laçının da inkişafı həmin o Naxçıvana gedən koridor vasitəsilə olacaqdır və yeri gəlmişkən Ermənlər e, bu son günlər bu məsələləri şərh eləyəndə mən gördüm Vazgen Manukyan 17 partiyanın iç lideri idi. O deyir ki, bilirsiniz ki, heç baş nazirlərini də buraxmaq istəmirdilər Moskva görüşünə. Bu avtomatik onun ifadəsidir ki, məğlub olduñsa ölkə daxilində xalqdan dəstəyi etmiş olursam, bu bir rəhbər üçün nə boyda faciədir bu sizə bəllidir. Yəni müqayisə üçün Azərbaycan rəhbəri o görüşdə, ə, yəni ə, danışıqlar başlayarkən ilk anda o psixoloji və əsəb müharibəsi sanki davam edirdi. Başa düşulandır, çünki 44 gün ərzində ali başkomandanımızın bütün varlığı, bütün məhkəmələri, bütün o çıxışının hökmü, sözü Ə, kəsərli bir şəkildə Azərbaycanın bu informasiya diplomatik siyasi mübarizəsinin bir hissəsi idi. Amma orada da ə, təbii ki bu həmin adam idi ki, ən kəskin ittihamları özündə daşıyırdı və Azərbaycana qarşı məlum o qaddar hərəkətlərin də müəllifi Məlif. sözü gedən şəxsdir. Amma görüşlünün sonunda gördüz ki Alle başkomandanımızın çəvrəsində o qələbə ruhu daha çox hakim kəsilib və sonra Putinlə görüşdə də özünü göstərirdi. Və yeri gəlmişkən Rusiyanın da burada davranışları xeyli balanslıdır. Baxmır ki, Rusiyanın media məkanında iqtisadi, siyasi, hərbi sənaye kompleksi qüvvələrinin içərisində də fərqli mövqe sahibləri var. Ancaq Rusiya indi onu göstərmək istəyir ki, onlar bölgənin açılımında maraqlıdırlar. Və Xatirəxan, bizim yaşımız imkan verir biz deyək ki, 90-cı illərdə ə Garbaçov və Yeltsin dövründə region məs addım-addım qapanmışdı. Məhv edilmişdi. Bütün o Mincivandan keçib gələn o dəmir yol xətləri də darmadağın edilmişdi. O onun nəticəsində Naxçıvan özü daha yəni ağır bir vəziyyətə məruz qalmışdı. İndi isə Ermənlər deyirlər ki, biz iki tərəfli asıllığa məruz yəni məruz qalırıq. Bir tərəfdən Türkiyə və Azərbaycanın gücü, iqtisadi siyasət imkanları bizim üzərimizdə dominantlıq eləyəcək. Müharibə sanki başqa bir iqtisadi müstəviyyəyə daşınır. Və bu çox önəmli bir məsələdir. Və bu Azərbaycanın həqiqətən də bir strategisidir. Yəni biz sadəcə qələbəmizin eifəri yasında məhdudlanıb qalmırıq. Region üçün nələr isə təklif edirik və bu İran üçün də çox faydalıdır. Ona görə ki, siz bilirsiniz ki, İran dövləti uzun onillər ərzində Qərblə məlum o sanksiyalar rejimi altındadır və bu layihələr də onların xeyrinə işləyir. Yəni Azərbaycan beş dövlətin Ermənistan da özünü diplomatik tanımaya ərazi iddialarından geri durmağa aparıb çıxaracaq, hətta məhkum olacaq və belə olan təqdirdə Azərbaycan indi artıq həm də əgər Ermənistan istəyəcək ki, Naxçıvan üzərindən ə, İran'a da dəmir yolu xətti keçsin. Onlar deyirlər ki, həm biz bu tərəfdən Naxçıvan hissədən aslı qalırıq. Bu tərəfdən də Azərbaycanla iki tərəfli Azərbaycandan asıllığımız olur. Ona görə də mən çox arzulayıram ki, bizim media məkanımız Bu qarşıdakı dövrdə daimi olaraq cəmiyyətimizə düzgün mesajlar versinlər, düzgün məlumatları çatdırsınlar. Çox həssas məsələdir. Uzun illər ərzində düşmənçilik məlum ə, yəni Ermənistanın azğınlığı və təcavüzkar ə, siyasəti hesabına özünün ən belə kulminasiya nöqtəsində məlum. olub. Amma indi nəhayət ki Cənubi Qafqazın, Zaqafqaziyanın, bütövlükdə Qafqazların Onun şimalı hissəsi də, cənubi hissəsi də bəlkə Gürcistanı da əhatə edilən yeni alternativlər meydana çıxır. Aha. Zahid müəllim, siz qeyd etdiniz ki, kommunikasiya xətləri əsasən 5 dövlət faydalanacaq bu xətlərdən. Onda təhlükəsizlik məsələsi də gündəmə gəlir. Təhlükəsizlik nə dərəcədə təmin olunacaq? Çox vacib məsələdir, çox yaxşı sualdır. Bilirsiniz ki, həqiqətən də bizim üçün bu bircə bəyanatı qiymətləndirərkən deyirik ki, orada hələ ə, sona çatmamış ə, müəyyən bir mütədaalar var. O erməni hərbi qüvvələrinin həmin ərazilərdən çıxarılmasıdır. Və yeri gəlmişkən deyək ki, Ermənistan tərəfinin əgər bu görüşə sonuna qədər ki, qeyri-müəyyən olan qələbəcəklərimi həm öl ölkə daxilində o müqavimət səphəsini yararaq, ikinci tərəfdən də gələndə hansısa bir sənədi imzalayırsan, də artıq indi sabahkı gün hətta Paşinyan hakimətini digər iktidar əvəz eləsə də, o də ya bilməyəcək ki, Azərbaycan dövləti müharibə cinayətləri törədib, guya Qarabağın hansısa hissəsini işğal eliyi, biz öz ərazimizdə sən də mən belə bir siyasət aparmışıq. Yəni bütün bu iddaların qarşısı alınmış olur. O biri yandan gördünüz ki, Paşinyan Mətbuat üçün brifinqdə status sözünü daxil auditoriya üçün bir cümləylə dilə gətirdi, amma sonra dedi ki, əsirlər məsələsində biz istədiyimizə nail ola bilmədik. Yəni görüşün yekununda Ermənistan istəklərini ala bilmədi və ona görə dəyir mənim cəmiyyətində, yəni məsələn mən gördüm Yer Krasda o yazılar verilmişdi ki, məğlub dövlətik biz o onu, onun rəhbəri bu cür kapitulyasiya aktına 10 e, noyabrda imza alanmış şəxs gedib orada nəyə nail ola bilərdi ki Və bu halda da o hərbi əsirlər yəni Bakının əsiri olmaq belə demək obrazlı mümkündüsə o hərbi qüvvələr avtomatik artıq Azərbaycanın gözündə e, gerçəkdə terrorçudur və bunun statusunu ayrı adlan çağıra bilmir ə er Ermənistan tərəfi, Erməni tərəfi. O izdən bu Qara Qabağdakı proseslərin də gələcəyinə təsir göstərəcəkdir. Loral fərqindədillər ki, artıq kimsə onu mübadilədə nəzərdə tutmayacaq və daha çox insan əsir düşdükcə bu şəkildə və bu da qatılmazdır. Azərbaycanın hərbi imkanları o qədər güclüdür və Ali Baş Komandanımız dedi ki, biz elə bu şurunluq məsələsində Ta Kəlbəcərdən indi Zəngilana qədər 500 kilometrdən artıq sərhədləri biz qazanmışıq və bu özü yeni bir geosiya politika yaradır. Hı -hı. O regionlar üzərində bizim üstünluğumuzu doğrur. İndi o Zodiya tağında olanlar ə, artıq o, o qızıl yatağı o idarə, o qurum işləmir və biz indi Erməni mediasında da o ətrafda ciddi skandalın, ixtilafların, o iş yerlərinin ixtisarını görməkdəyik və bu öz özlüyündə Ermənistanın kəhrəsində o qalan qüvvələrin də ə, sabahına ə, bir işarədir və ə, Erməni baş nazirinin Bizi 38 milyard dollar zərbə vurmusan deyən erməni politoloqları, siyasətçiləri mövcuddur və o rəqəmləri də ta müharibədə 5000-dən artıq ölen ermənlərin sayından başlayıb, ta zod yatağı, digər iqtisadi siyasət məkanda olanların hamısını hesablayıb gətirib o rəqəmə çıxarıblar ki, bu müharibənin nəticəsində Ermənistan 38 milyarddan artıq, ə, yəni ziyan ə, çəkibdi, zərbə alıb. Amma mən onu gətirirəm ki, Bundan sonrakı dövrdə bu əsir və e, cirov düşmələrinin fonunda onlar çox yaxşı fərqindədiki Azərbaycan öz iddialarını, öz kəskin iradəsini e, yeridəcəkdir, həyata keçirəcəkdir, Ermənistanı diqqət eləyəcəkdir. O özdən Ermənni cinahında bir çox politoloqlar deyəndə ki, İrəvan indiki halda sanki Bakıdan idarə olunur. Yəni bu fikrin özünə məxsus bir elə bilən həqiqət əsasları var. O özdən mən düşünürəm ki, bizim üçün ən önəmli məsələ regionun gələcəyinə daha üst müstəvidə baxmaq bacarmaqdır. Hı hı. Bu çox vacibdir. Azərbaycan prezidenti Moskva görüşünün yekunlarını müsbət qiymətləndirərkən bəyan etdi ki, o, ə, yəni bu bu işlərdən, bu məsələlərdən, bu görüşlərdən onun razılığı həm də ondan ə, bağlıdır ki, regionun gələcəyi tamamilə fərqli bir müstəvidə olmalıdır. Qarabağ müzakirəsi artıq arxivdə olmalıdır. Yəni o dünənin bir problemi kimi qalmalıdır. Bu çox vacib məsələdir. Ə, əminəm ki, bizim siyasi leksiyonumuzda, ictimai leksiyonumuzda birinci növbədə Qarabağə bəyyəqaydır. Onun bərpası, məskunlaşma, sonra onun gələcəkdə, yəni tamamilə bölgəmizin digər yəni hissələri ilə o arteriyalığlığına qovuşma, birləşmə və Azərbaycanın tam və vahid bir halda ə, yəni et müstəqilliyimizi elan etdiyimiz dövrdə olmamış kimi, sanki yenidən müstəqilliyimizi qazandığımız bir şərhivədə xalqımızın bu, deməli, qələbədən bəhrələnməyi, dövlətimizin güclənməyi və Qafqazlarda yeni bir arxitektura quruculuğu istiqamətində olsun. Mən belə görürəm. Təşəkkür edirəm, Zəhət mənim, çox sağ olun. Siz sağ olun, sağ olun. Sağ olun qonağımız millət vəkili Zahid Orucu idi. Biz yanvarın 11-də Moskvada Azərbaycan və Rusiya prezidentləri İlham Əliyev, Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən görüş və görüşdən sonra imzalanan birgə bəyanatı müzakirə edirdik. Görüşənərək